3, 2, 1. Biz bugünlerim hardayıq? Biz bugünlerim Kəlbəcər şəhərindəyik. Bax, o dağlar qarlı dağlardır. Gözəl dağlardır, gözəl yerlərdir, gözəl şəhərimizdir. Və bura Kəlbəcər rayonunun mərkəzinin girişi olan Kəlbəcər şəhəridir. Kəlbəcər şəhərinin girişində bizim bağ restoranıdır. Bizim bağ restoranı yeni açılmağına, yeni fəaliyyətə başlamağına baxmayaraq, yəni işğaldan sonra fəaliyyətə başlayıbdır. İnsanlar tərəfindən sevilən bir restoranlardan biridir və gördüyünüz kimi bu təbiətin qoynunda olan restorandır və mən sizə hər yeri göstərmək istəyirəm. Gördüyünüz kimi girdik, girişə olandan sonra burada gözəl kabinet sistemi də var. Restorandır, həm ailəvi, həm dostlarınızla, yaxınlarınızla gözəl təbiətə malik olan Kəlbəcəri görə bilərsiniz burada. Həm burada otel var, həm restoran var. Otellərin qiyməti bizim zəngimizlə gələn insanlara güzəşt olunacaqdır. Yəni həddindən artıq başqa yerlərdən çox qiymətli və indirimlidir. Və ən başlıca mənim nəzərimi cəlb eləyən nə oldu? Burada hər bir süfrənin üstündə Kəlbəcərimizin gülləri olan, çiçəkləri olan gözəl yerdir. Buna baxın. Hər bir stolun üstündə Kəlbəcərin simvolu olan güllərdir. Baxın, gördünüz. Və burada kabinet sistemi də var. Burada, bu təndirin özündə, görürsünüz, hələ də yanır. İçində qəşəng pişirirlər çörəklərimizi və isti çörəklər belə pişirirlər. Bu bir də yeyək bunlar. Kəlbəcərə gəlirsiniz, təndir çörəyi yeməmək düzgün deyil. Və keçə bir kabinetlər mən sizə göstərim. Həmişə bütün rayonlara gedim, həmişə tənqid çəkirəm. Amma buradan tənqid çəkməmişəm. Çünki xoş yer olduğuna görə tənqid çəkməmişəm. Gözəl yerdir. Gəlin. Sizlər də öz ailənizdən stop elə. Bəli. Gördüyünüz kimi burada da naveslər başlayır. Amma təkcə bura deyil. Ən mənzərəli yer qabaqdadır. Gəlin göstərim sizə. Ailənizlə, övladlarınızla gələndə gözəl burada istirahət eləmək üçün yerlərdən biridir. Qalmaq otaqlar burada da gəl. Bu mənzərədə oturub çay içmək, çörək yemək özü milyonlara dəyir. Gəlin göstərim, bax buranın təpədən mənzərəni. Bax bu gördüyünüz gözəl mənzərədə oturub çay içmək, çörək yemək milyonlara dəyir. Və keçək. Bəli. Burada hər kəs istəsə, ad günüdür, məclislərdir, hansısa tədbirlərdir, burada bir gözəl kiçik bir banket kimi istifadə edə bilərlər. Hər biri də öz səliqəsi ilə, yəni xidmətlər də çox yüksək səviyyədə, çox səviyyəli şəkildə xidmətlər var. Gəlin bütün otaqları göstərin. Bəli, gördüyünüz kimi, bax, bu cür yerdə gözəl, kiçik, yəni 10 nəfərlik belə oturmaq yerdir. Olursa otaqlar 15-20 nəfərlikdir. Gözəl şəkildə öz övladlarınızla, yaxınlarınızla, dostlarınızla gəlib burada ən sərfəli qiymətə gözəl xidmət oluna bilər burada. Gəlin olsa oturaq. Orada da bizim otaqlarımız var. Sadəcə olaraq orada oturdular, müştərilər oturdular. Hər kəs gəlib öz ailəsi ilə, övladları ilə bu yerdə gözəl istirahət edə bilər. Keçid alırıq biz və qalmaq üçün, ailənizlə, övladlarınızla qalmaq üçün yerə. Atrişləri sizə göstərməyə və öz ailənizlə, övladlarınızla gəlib bu yerlərdə qala bilərsiniz. İstirahət etməyə gəlsəniz, yenə bu yerlərdə qala bilərsiniz. Çox mənzərəli yerdir. Təbiətin qoynunda Kəlbəcər. 33 il həsrətində olduğumuz Kəlbəcər rayonunda olan gözəl yerdir. Qalxdıq pilləkəndən. Mənzərədə hər bir kəs gəlib, gözəl ailəsinlə, övladlarından, yaxınlarından qala bilər. Baxın, odun peçi var. Gözəl o kənd havasını yaşamaq üçün. Bu Osmanlı kravatdır, övladlarınız üçün kravatdır və ən gözəl sanitar otaqda çox səliqəli müasir standartlara uyğun. Bax, bilmirlər ki, biz gələcəyik. Görürsünüz, kombi sistemi var qüvvə ilə, yəni istidir. Və keçdik buradan. Təsəvvür gətirin ki, burada qalmışsınız. Gəl bura. Bura bir dənə stol qoyursunuz, oturursunuz ailənizlə, övladlarınızla burada. Gözəl şəkildə Kəlbəcərin ən gözəl yerlərindən birini buradan baxırsınız və ziyarət edirsiniz. Baxın, gözəl yerdir. Eşq olsun, getdik yolda. Bəli, burada da öz ailənizlə, övladlarınızla, yaxınlarınızla öz otağınızın qarşısında gözəl oturub belə
Bura yerlənə mənzərəyə baxa bilərsiniz. Getdiyin doğrusu tərəfə. Bəli, gəlin bura. Yenə də bax, biz gözəl yerdir. Bakın. Ən birinci sanitariya yerdir. Baxın. Və o cümlədən gözəl. Otaqlara baxın. Gör nə gözəl yerdir. Necə hər bir şəraiti var, öz qaydasındadır. Və çox gözəl, müasir standartlara uyğun olaraq gördüyünüz kimi hər bir şeylə təmin olunmuşdur. Çıxdıq, gəlin də olsa otağı göstərim sizə. Qiymətlər ən yendirimli qiymətlərdədir. Qiymətlər çox yendirimli qiymətlərdədir. Və yenə də gəlib övladlarınızdan, yaxınlarınızdan burada gözəl şəkildə istirahət edə bilərsiniz. Kimlər ki bizim adımızdan bura gəlirsə, Sol Kəlbəcərin səhifəsində görüb gəlirsə, Kəlbəcər rayonu ərazisində yerləşən bütün otellərdən ən yendirimli qiymətlədir. Yendirimli qiymət eləməsə Zəngəkar Müsəlman, bizə yendirimli qiymət eləmirlər axı. Mən tənqidçi jurnalist Sol Kəlbəcəri olaraq buna 100% əminliklə deyirəm. Bəli. Bəli, görürsünüz bura böyük otaqdır. Hər bir şey öz qaydasındadır. Gözəl şəkildə ailənizlə, övladlarınızla gəlib istirahət eləyə bilərsiniz. Təşəkkürlər, minnətdaram. Öz nömrəmdə yazıram bura və buranın da nömrəsini yazıram. Hər kəs əlaqə saxlaya bilərlər. Təşəkkürlər.